Qəbirstanlıqda qeyri-adi formalı cadu tapılıb. Qalan News xəbər verir ki, Görənboyun Boluslu kənd qəbirstanlığında aşkarlanıb. Qəbrin yaxınlığında basdırılan qara bükülünün içərisindən çıxanlar görənləri heyrətləndirib. Kənd sakinləri bildirir ki, yaxınlarının məzarını ziyarətə gələn zaman qəbirlərinin birinin yanında üzərinə yazılar olan gənc oğlan şəkili, vəhşi heyvan ayağı, üzərində zəncir və qıfıllar olan uşaq maketinə bənzər əşyalar görüblər. Qəbirstanlıqda tapılan şəklin kənd sakini olmadığı bildirilir. Cadunun həmin şəxsə edildiyi ehtimal olunur.